Salam, hər vaxtınız xeyir olsun. Yeni nəşr 7-ci sinifli ideyat dərsliyindən səhifə 188-i açırsınız bu səhifədə. Deməli, kanguruyun üç bucaqlar öyrəndiyi bundan əvvəlki video dərsimizdə bu səhifədə öyrəndiyimiz mövzuya aid tapşırıqlara baxacaq. Deməli, dərsdən əvvəl qeyd etmək istəyirəm ki, əgər bizim... Deməli, 5-ci, 6-cı, 7-ci və 8-ci siniflər üçün olan video dərslərlə hazırlıqlarımıza qoşulmaq istəyən şagirdlərimiz 077-325-70-77 nömrəsi ilə əlaqə saxlayaraq hansı sinifə qoşulmaq istəyirsə o sinif üzrə qeydiyyatdan keçə bilər. Nömrəmiz videonun sağ yuxarı küncündə də göstərilib. İndi sizə saytımızı göstərəcəm. Orada da bizim əlaqə nömrəmiz var. Deməli, dərslərimizin aylıq ödənişi 15 manatdır. Siz bizim dərslərimizə qoşulmaq üçün birinci bizə yazıb bildirməlisiniz. Tutaq ki, siz bizim 7-ci sinif dərslərimizə qoşulmaq istəyirsiniz. Və saytımızda 2x2.az saytında burada əlaqə nömrəmiz göstərilir. Videonun sağ yuxarı küncünə baxın, sağda da göstərir əlaqə nömrəmiz. Birinci bizə yazırsınız, bildirirsiniz ki, biz məsələn hansı sinifə qoşulmaq istəyirsinizsə bunu bizə bildirirsiniz. Sonra sizin artıq biz sizi qeydiyyata alandan sonra sizin artıq 2x2.az saytında özünüzün kursunuz olur. Ha, bu kursda siz hansı sinifə qoşulmuşsunuzsa həmin sinif üzrə dərsliyin, Namazovun çalışmalar kitabının və Dövlət İmtihan Mərkəzinin birinci və ikinci hissəsində olan hər bir tapşırığın, hər bir səhifənin və hər bir səhifədə olan bütün tapşırıqların bir-bir izahı var. Görürsünüz, tam səhifə-səhifə yerləşdirmişik. Qeyd etdiyim kitablar hansı sinifə qoşulmuşsunuzsa həmin sinif üzrə olan kitab izahlardır. Sonra burada bizim çoxlu sayda mövzu sınaqlarımız var. Siz bizim mövzu sınaqlarımızdan yararlana bilərsiniz. Online şəkildə saytımızda sınaqları işləyib nəticələrinizə baxa bilərsiniz. Eyni zamanda sınaqdakı bütün sualların izahları da var. Canlı yayımlarımız olanda onların linklərini yerləşdiririk. Bu yeni dərsliyin izahıdır. Şagirdlərimizdə hətta KSG, BSG-lər də təşkil edirik saytımızda. Hətta əlavə olaraq kimin nə sualı varsa, bizim aktiv WhatsApp qrupumuz var. Dərsimizə qoşulan şagirdlər üçün təşkil etdiyimiz, yaratdığımız aktiv WhatsApp qrupu var. Həmin qrupda kimin nə sualı, nə başa düşmədiyi, tapşırığı varsa sualını verir, biz də cavablandırırıq. Aylıq ödənişimiz 15 manatı qoşulmaq üçün sağdakı gördüyünüz 077-325-70-77 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Keçək dərsə. Deyir ki, sual işarəsinin yerinə verilmiş üç bucağa kongruent olan üç bucağı yazın. Hərflər ardıcılığı nə üçün belə seçdiyinizi əsaslandırın. Və əvvəlki videoya baxmamısınızsa, mütləq baxın. Mövzunun izahına mütləq baxın. Hər şeyi ətraflı izah eləmişəm. Yəni, harada sizin qarşınıza nələr çıxa bilərsə, hamısını demişəm. Ona görə mütləq dərsə baxın. Dərsə baxmamış tapşırıqları işləməyin. Hərflər ardıcılığına fikir verməliyik. Baxın, üçbucaq ABC, üçbucaq nəyə kongruentdir? Baxıram, birinci burada A hərfi var. Baxıram ki, burada A bucağı, aha, buradadır. Bunu 3 dənə xətlə göstəriblər. Digər üçbucaqda 3 dənə xətlə nəyə göstəriblər? F-i, əla, deməli birinci yerdə F olacaq. İkinci yerdə B var. B bucağını 2 xətlə göstəriblər. Burada 2 xətlə Y-ni göstərdiyinə görə F, Y yazacaq. Aydındır ki, C ilə də D kongruent olduğu üçün 3-cü də D-ni yazacaq. Deməli, A, B, C, F, Y, D-yə kongruent. Yəni, uyğun tərəflər və uyğun bucaqlar bərabər olmalıdır. Bunu da hərflər ardıcılığında mütləq şəkildə göstərməliyik. Məsələn, bu birisində C-yə gəlin, baxaq. C, 3 dənə xətlə göstərilib. 3 dənə xətlə nə göstərilib? D. Birinci D-ni yazacağım. İkinci B var. B bir xətlə göstərilib. Bir xətlə Y var burada. İkinci Y-ni yazacağım. Avtomatik üçüncü də F olacaq. C, B, A, D, Y, F-ə kongruent. Bu birisinə gəlin baxaq. B, A, C. B, A, C üç bucağı budur. Bu üç bucaqda B bucağı bir xətlə göstərilib. Digər üç bucaqda bir xətlə göstərilən bucaq C bucaqdır. Deməli, birinci C-ni yazacağım. İkinci A var. B, A, C üç bucağında A bucağı 3 xətlə göstərilib. Digər üç bucaqda 3 xətlə göstərilən D olduğuna görə ikinci D-ni yazacağım. Avtomatik üçüncüyə B qalır.
Ben burada B vardı dedik için o biz tarafında B yazmadım ha. Hərflər ardıcıllığına fikir verir. Bərabər olan bucaqları burada neçənci sıradadırsa burada da o sırada yazıram. Deməli B, A, S, S, D, B'ye kongruyet. Bu birisinde B'ye de yazıp. Bana fikir verin. Birinci B'ni yazıp. B'ye de 3 bucağında B bucağı 2 xəttlə göstərilib. Digər 3 bucağda 2 xəttlə göstərilən bucaq da elə B'dir. Görürsünüz burada uyğun oldu. Sonra Y 90 dərəcədir. Burada 90 dərəcə C'dir. D bir xəttdir. Burada bir xətt A'dır. Deməli B7 üç bucaq BSA'ya kongruyentdir. Bax, hərflər ardıcıllığını bu şəkildə seçirik. İkinci tapşırığa baxaq. AB ve MN parçaları kongruyentdirmi? Cavabınızı izah edin. AB ilə MN'in kongruyent olub olmadığını bunu daha yaxşı siz bilərsiniz. Bunu neynirsiniz? Deməli, xətkeşinizi götürürsünüz. Xətkeşinizi ölçürsünüz. Xətkeşlə AB'nin uzunluğunu ölçürsünüz. Eyni zamanda EM'nin de uzunluğunu neynirsiniz? Ölçürsünüz. Digər 2. Məncə oxşamır, ama yenə deyirəm, ölçməmiş bilmək olmaz. Bir dəqiqə, burada K nöqtəsi nə gəzir burada? Mən bəlkə bu şəkli düz yerləşdirməmişəm. Bir dəqiqə üzr istəyirəm, mən PDF-i açım. Səhvin içəydi o 187. 187. Buydu da. Yo, burada var elə K nöqtəsi. Bu K nöqtəsi niyə var ki burada? Deyir AB ve MN parçaları kongruyentdir mi? K'nın orada ne işi var? Çok maraqlıdır. K. AB ile MN'i ölçürük. Yani K bizim heç neyimizə lazım değil axı. Şekil 5'ten başka heç arada istifadə etməyəcəyik onsuz da. Neyse. Elə bildim mən neyse səhv. Deməli AB'ni xətkeşlə ölçürsünüz. Tutaq ki AB'nin uzunluğunu aldınız 3 cm. EM'nin də uzunluğunu əgər 3 cm alsaz, deyəcəksiniz ki, hə, AB ilə EM'in uzunluqlar eyni olan parça olduğuna görə bunlar bir-birinə kongruyentdir. Kongruyent işarəsində qoyursunuz arasında. Yox, əgər işdir. Birini 3 alsaz, birini 4 alsaz, görsəz ki, uzunluqlar eyni deyil. O zaman deyəcəksiniz ki, uzunluqlar eyni deyil də, yəni eyni deyil bu parçalar. Eyni deyilsə, deməli kongruyent deyil. Kongruyent sözünün mənası nə deməkdir? Eyni, bərabər. Üzr istəyirəm. Üçüncü tapşırığa baxaq. AOB və PKD bucaqları kongruyentdirmi? Cavabınızı izah edin. Yenə də, bax burada da. Bu məncə kongruyentə oxşuyur, amma yenə də indi oxşuyub oxşamaqla demək olmaz da. İndi riyaziyyat dəqiq elmdir. Dəqiq olaraq ölçməliyik. Necə ölçürsünüz? Transport edinizdən istifadə edərək. Və xətkeşlə parçanız ölçdüz, düzdür. Transporterlə də nəyəcəksiniz? Bucağı ölçəcəksiniz. Bax, indi AOB bucağını ölçdüz. Tutaq ki, bunu aldınız 30 dərəcə. Məsəl üçün deyirəm, ha. Sonra da PKD bucağını da ölçdüz. Bunu da aldınız 30 dərəcə. Əgər ikisini də eyni alsaz, deyəcəksiniz ki, hə, AOB bucağı ilə PKD bucağının, AOB ilə PKD bucağının dərəcələri eyni olduğu üçün, ölçüləri eyni olduğu üçün, yəni deyirəm, ağzında deyirəm, eyni olduğu üçün, deməli, bunlar nədir? Kongruyentdir. Yox, əgər işdir, birdən birini 30 alarsınız, birini 35 alarsınızla, fərqli-fərqli ölçülər alsanız, deyəcəksiniz ki, yox, eyni deyil də, eyni deyilsə, deməli, kongruyent də deyil. Sonra, dördüncü tapşırığa baxaq. Deyir, ABC üç bucağı şəkil 7-dəki MON üç bucağına kongruyentdir. ABC üç bucağının tərəflərinin uzunluğunu müəyyən edin. Bu üç bucaqların kongruyent bucaqları hansılardır? Deməli, üç bucaq A, B, S ilə üç bucaq
M, O, N nədir? Konqruent. Demək ki, bucaq aynan hansı bucaq eyni olacaq? Birinci yerdə dayananlar. M bucağı eyni olacaq. Bucaq B ilə ikinci yerdə dayanan O bucağı eyni olacaq. Bucaq S ilə M bucağı eyni olacaq. Düzdür. Deməli, mən ABC bucağını quran zaman vallah belə deyirəm. Fərz eləyək ki, bu üç bucağı götürdüm. Bu üç bucağı götürdüm. Qoydum bura. Amma bunun təpələrini silirəm də. Çünki artıq təpələri başqa olacaq axı. Eyni üç bucaqdır. Sadəcə olaraq təpələrə baxacağım. Görüm hansı-hansıdır. Bax, M ilə bərabər hansıdır A? Deməli, burada M-in yerini A yazacağım. N ilə bərabər hansıdır S? Deməli, N-in yerini S yazacağım. O ilə bərabər hansıdır B? Deməli, bura B yazacağım. Aydındır ki, bərabər bucaqların qarşısında bərabər tərəflər dayanır. Yəni, artıq görürük də, deyir, ABC bucağın tərəflərinin uzunluğu müəyyən edin. AB olacaq 10, AC olacaq 9, CB olacaq, BC olacaq 17. Yəni, belə rahat tapışırıq. Hələ bunlar rahatlardır. Hələ burada biz konqruent deyil, nə olduğunu detaylıca öyrənirik. Ona görə bunlar sizə rahat gələ bilər. Hələ əsas məsələlər qabaqdadır. 5-ci tapşırığa baxaq. Damalı dəftərdə şəkil 8-də göstərildiyi kimi verilmiş P, K, F üç bucağına konqruent olan MD, MND üç bucağını çəkin. Və buna konqruent üç bucaq çəkəndə üç bucaq qurmağın yollarını bilirsiniz də. Məsələn, deyək ki, məsələn, bucaq, tərəf bucaq. Bax, belə deyək də, eynən bu üç bucağın eynisini çəkmək istəyirsinizsə, məsələn, götürün P, F, K bucağını ölçün. Məsələn, kitabın üstündə elə ölçün. Yəni, indi bu dəqiqə götürün, transportinizi ölçün. Məsələn, bunu aldınız 30 dərəcə. Məsəl üçün deyirəm, ha, indi siz dəqiq ölçüb alacaqsınız, mən izah eləmək üçün deyirəm. Götürün dəftərinizdə bir dənə transportörünü, yəni transportör olsun əlinizdədir də, götürün bir dənə 30 dərəcəli bucaq çəkin. Çəkdiniz. Bax, PKF ilə, bax, 3 bucaq, PKF ilə, 3 bucaq, MND, konqruentdir. Aha, siz F bucağıyla eyni olan bucağı qurdunuz. Aha, F ilə eyni olan D olmalıdır da. Düzdür, deməli bura D olacaq. İndi fikir verin. Sonra, götürün FK-nı ölçün. Xətkeşinizlə götürün bunu ölçün. Tutaq ki, bunu aldınız 4 sm. Gəlin, bax, bunun üstündə bu 30 dərəcə deyil. Bunun bu tərəfi var ha. Burada bir dənə 4 sm-lik parça ayırın. Ayırdınız. Burada 4 sm. Bax, bunun ucundakı K-dır da. İndi K-nın eyni olan hansı olmalıdır? N. Götürün burada yazın N. Sonra bu bucağın digər tərəfində ölçün. Bax, bunu tutaq ki, aldınız 3 sm. Məsələn. 3 sm ola bilməz əslində. Məsələn, almışsınız 6 sm. Və götürün digər tərəf üzərində də 6 sm ayırın. Buna nə deyəcəksiniz? P ilə eyni olan M. Buna da N deyəcək, M deyəcəksiniz. Və bu nöqtə ilə bu nöqtəni birləşdirin. Və salam. Artıq sizin P, K, F üç bucağına oxşardım, özür istəyirəm. 8-ci sinifdə o qədər oxşarlıq mövzunu izah eləmişəm ki, burada da qarışdırdım. Yeri gəlmişkən, 8-ci sinifdə oxşarlıq edəcəksiniz. Burada konqruentliyi nə qədər yaxşı bilsəz, 8-ci sinifdə oxşarlıq mövzusu o qədər yaxşı dərk etmiş olacaqsınız. Ona görə indidən yaxşı öyrənin. Deməli, PKF üç bucağına konqruent olan MND üç bucağın nəyinədir? Qırdız. Belə, yəni konqruent olan üç bucağı bu şəkildə qururuq. Artıq uyğun tərəfləri filan rahat bilirəm təyin etməkdə öyrəndiniz.
uyğun tərəflər qarşısında uyğun bucaqlar, yəni bərabər tərəflər qarşısında bərabər bucaqlar, bərabər bucaqlar qarşısında bərabər tərəflər dayanır. 6-cı tapşırığa baxaq. Damalı dəftərdə hər hansı ABCD düz bucaqlısını və ona kongruent olan MNPK düz bucaqlısını çəkin, AC və MB parçalarını çəkin, alınmış kongruent üç bucaqların adını yazın. Dəftərinizdə bir dənə ABCD düz bucaqlısı çəkirsiniz. Bunlar çox rahat tapşırıqlardır. Və bir dənə ABCD üç bucağını çəkdiniz. A, B, C, D. Düzdür. Sonra çəkdiyiniz AB-ni ölçündə. Tutaq ki, bura aldınız 2 cm, burada 4 cm-dir. Eynən bir dənə, elə bil ki, 2 cm uzunluğunda təzədəndən bir dənə belə xətt çəkin. 4 cm uzunluqda digərini çəkin. Eynisində, yəni eyni. Bu da 2 cm olacaq, bu da 4 cm olacaq. Bu artıq olacaq M, N, P, K. Yəni kongruentdir. Eyni ilə uzunluğu eyni olmalıdır. Bucaqları onsuz da Allahdan eynidir. 90 dərəcədir bucaqları. Bir dənə qalır tərəflər. Tərəflərdə eyni qurmalısınız ki, bu düz bucaqlılar eyni olsun, kongruent olsun. Sonra deyir AC-nin MP-ni çəkin. Və AC-ni çəkdiniz, MP-ni çəkdiniz, düzdür. Alınmış deyir kongruent üst bucaqların adını yazın. Və A, B, C ilə. Ümumiyyətlə burada ABC bucağı ilə, üç bucağı ilə daha doğrusu M, N, P üç bucağı kongruentdir. Eyni zamanda ABC ilə ADC də eynidir. İndi siz bunların niyə eyni olduğunu müəyyən əlamətlərə görə isbat edəcəksiniz. Sadəcə olaraq çəkdiyiniz bu düz bucaqlı var. Onu siz əmin olmaq üçün götürün qayçı ilə kəsin. Elə indicə götürün qayçı ilə onu vərəqdən kəsin götürün. Sonra da AC boyunca kəsin. Sonra bunları üst-üstə yerləşdirin. Elə yerləşdirin ki, bu CD gəlib BD-nin üst-üstə düşsün. AD də BC-nin üst-üstə düşsün. Yerləşdirəndə görəcəksiniz ki, onlar tam bir-birinin üstünə oturdu. Ona görə deyəcəyik ki, ABC ilə bu birisi ABC ilə bir dəqiqə deyəcəm indi hansı. Bir dəqiqə özür istəyirəm. Bu A bucağı ilə eyni olan budur. Düzdür. A bucağı ilə eyni olan budur. C, D, A. Mən sadəcə bucaqların eyni olmasına baxırdım. Bu A bucağı ilə, A bucağı ilə. Bu bucaq eynidir, çünki daxili çarpaz bucaqlardır. Bu bucaqla da bu bucaq eynidir, daxili çarpaz bucaqdır. Mən əgər A, B, C demişəmsə, A ilə eyni olan C-dir burada. C, D, A deməliyəm, hə, düz demişəm. Onda o birisində də M, N, P-yə kongruent olan hansı olacaq? Bu ilə bu eynidir, bu ilə da bu eynidir. M ilə eyni olan P-dir. N ilə eyni olan K-dır. Bura üç bucaq işarəsi yaddan çıxmaz. P ilə də eyni olan M-dir. Belə. Bunlar ikisi kongruentdir. Bunlar ikisi kongruentdir. Bunlar da öz aralarında kongruent olduğu üçün avtomatik 4 dənə, 4-ü də bir-birinə kongruent olacaq. Keçirik növbəti 7-ci tapşırığın izahına. Görək 7-də nə deyir? 7-də deyir ki, AOB bucağının OC tənbülənini çəkin. Yəni, AOB bucağı çəkək. AOB. Deyir, bunun OC tənbülənini çəkdim. Tənbülən neyini yer? Bucağı yarı bölür. Bu bucaqla, bu bucaq eynidir. Aşağıda verilmiş bucaqlardan hansıların kongruent olduğunu müəyyənləşdirin. A variantına baxaq. AOC ilə, AOC bucağı hansıdır? Qırmızı ilə göstərəcək. AOC bucağı budur. BOC də budur. Bunlar eynidir. Hə, eynidir də. Çünki tənbülən neynədir? Bucağı yarı böldü. Yarısı qaldı. Bu tərəfdə, yarısı qaldı bu tərəfdə. Onun dediklərdə elə yarımlardır da.
Yarımlar eyni olacağına göre, hə, bu bucaqlar kanguriyetdir. Eynidir, yəni eynidir, kanguriyetdir deməli. B variantında A, O, S ilə A, O, A, O, S budur. A, O, B bu bütövdür. Biri məsələn 30 olsa, biri 15 olar. Biri 60 olsa, biri 30 olar. Yəni biri böyük olacaq, biri o birisinin yarısı olacaq. Eyni olmayacaq da, bu kanguriyet deyil. Birisinə baxaq. A, O, B ilə, yəni bununla S, O, B, yəni bu. Yenə də biri bütövdür, biri onun yarısıdır. Yəni bunlarda kanguriyet ola bilməz. Bir dənə A variantı kanguriyetdir, digərləri deyil. Sonuncu tapşırığımıza baxaq. 8-ci tapşırığımıza baxaq. Deməli 8-ci tapşırıqda deyir ki, aşağıdakı 3 bucaqlar kanguriyent ola bilərmi? Gəlin baxaq. A variantında deyir, iti bucaqlı 3 bucaqla kör bucaqlı 3 bucaqlar kanguriyent ola bilərmi? Baxın, iti bucaqlı 3 bucağın bütün bucaqları itidir. Düzdür? Kör bucaqlı 3 bucağın isə sadəcə 2 bucağı itidir. Qalan bir bucaq var. Ha? Qalan bir bucaq kör bucaqdır. Yəni görürsünüz, bunların bucaqları eyni ola bilməz də. İti bucaqları 2 dənə eynidir. Yəni 2 dənə iti bucaq var. Amma bu kör bucaq iti bucaqda ola bilməz axı. Çünki iti bucaqlı 3 bucaq bütün bucaqları iti olan, yəni iti bucaq olan 3 bucaqdır. Amma kör bucaqlı 3 bucaqda bir dənə kör bucaq olmalıdır. İndi bunların bucaqları eyni deyilsə necə kanguriyent olsunlar? Heç vaxt iti bucaqlı 3 bucaqla kör bucaqlı 3 bucaq kanguriyent ola bilməzlər. Məsələn B variantında düz bucaqlı 3 bucaqla kör bucaqlı 3 bucaq. Məsələn, düz bucaqlı 3 bucaq çəkəcəm, bir də kör bucaqlı 3 bucaq çəkəcəm. Və düz bucaqlı 3 bucaq bir bucağı düz olmalıdır. Kör bucaqlı 3 bucağında bir bucağı kör olmalıdır. Düzdür, yəni kör bucaq olmalıdır. İndi düz bucaqlı 3 bucaqda kör bucaq ola bilər, ola bilməz. Yəni düzdür, düz bucaqlı 3 bucağın 2 bucağı itidir. Kör bucaqlı 3 bucağında 2 bucağı itidir. Amma burada bir dənə düz bucaq var, burada da bir dənə kör bucaq var. Yəni düz bucaqlı 3 bucağın kör bucağı ola bilməz. Kör bucaqlı 3 bucağında düz bucağı ola bilməz. Ona görə artıq bucaqların birinin fərqli olduğunu, yəni fərqli olduğuna əmin oluruq. O zaman bucaqların heç birisi, daha doğrusu belə deyək də, bucaqların biri artıq bir-birindən fərqlisi, yəni biz buna əmin oluruq ki, əmin oluruqsa, yəni bucaqlar eyni deyil, o zaman deyirik ki, düz bucaqlı 3 bucaqla, kör bucaqlı 3 bucaq kanguriyent ola bilməz. İndi C variantında isə, deyir, bərabər yanlı və bərabər tərəfli 3 bucaqla kanguriyent ola bilər. Baxın, məsələn, bir dənə bərabər yanlı 3 bucaq çəkirəm. Deyirəm ki, bu 6-dır, bu da 6-dır, bu olsun 8. 3 bucaq bərabərsizliyi ödənir. Hə, ödənir. Məsələn, bu olsun 70, bu da olsun 70. Bu olsun, ola bilməzək belə bir şey deyək. Məsələn, bura olsun 70, 80 olsun, yaxşı. Bura olsun 80. Bura olsun 50, bura da olsun 50. Bərabər tərəfli 3 bucaqda da, bərabər tərəfli 3 bucaqda da bütün bucaqlar 60-dır. Bu da 60-dır, bu da 60-dır, bu da 60-dır. Hamısı 60-dır. Bütün tərəflər də eynidir. Və bu bərabər tərəflidir. Bu da bərabər, yox, üzr istəyirəm. Bu bərabər yanlıdır, bu da bərabər tərəflidir. Bunlar kanguriyetdir, yox. Yəni heç bucaqlar heç eyni deyil. Kanguriyet deyil, amma kanguriyet ola bilər. Necə ola bilər? Məsələn, bu mənim birinci bərabər tərəfli 3 bucağım. Bir dənə də bərabər tərəfli 3 bucaq çəkirəm. Üzr istəyirəm. Bərabər yanlı bir 3 bucaq çəkirəm. Deyirəm ki, bunun yan tərəfi 6-dır. Oturacağı bitki bucaqlar da 60-dır. Onda yerdə qalan 3-cü bucaq nə olar? 3-cü bucaq da 60 olar. Və nəticə etibarilə bu bərabər yanlı 3 bucaq həm də bərabər tərəfli olar. Yəni, əslində, bərabər tərəfli 3 bucaq özü də bərabər yanlı 3 bucaqdır. Əgər bizim o bərabər yanlı 3 bucağımız bərabər tərəfli olarsa, bu halda deyərik ki, bu bərabər yanlı və bərabər tərəfli 3 bucaqlar kanguriyentdir. Yəni, bir ola bilərmi? Ola bilər, amma həmişə yoxdur, bəzən ola bilər. Və bu halda, əgər bərabər yanlı 3 bucaq həm də bərabər tərəflidirsə, bu halda 3 bucaqlar kanguriyent ola bilər.
Deməli, aynan B-də deyirik ola bilməz, C-də deyirik ki, ola bilər. Hansı halda ola bilər? Əgər bərabər yanlış bucaq, həm də bərabər tərəflidirsə, demək ki, bu halda ola bilər. Belə, ümumilikdə 188-ci səhifədəki tapşırıqlarımız bu qədər oldu hələlik.